Bərdədə müqəddəs Qurban Bayramı münasibəti ilə kəsilən 4 iri buynuzlu və 100-ə qədər xırda buynuzlu heyvanın ətindən əsasən rayondakı müharibə veteranları, əlil, tənha və əz təminatlar olmaqla 1500 ailəyə qurban payı verilib. Rayon İcra Hakimiyyətindən verilən məlumata görə, bundan əlavə 109 kənd bələdiyyəsi tərəfindən də heyvanlar kəsilib. Xatırladaq ki, qurbanlıq heyvanlar öncədən rayon baytarlıq idarəsi tərəfindən yoxlanılıb. Qurbanlıqdan bugünə kəsilən heyvanlar hamısı bir neçə gün bundan qabaq, hamısı termometriyadan sağlamlığına görə yoxlanıb, ondan sonra kəsimə vermiş.